Sosial şəbəkələrdə əməkdar aktris Mətanət İskəndərlinin nəvəsinin evə buraxılmaması ilə bağlı video yayılıb. Həmin görüntülər izləyicilər tərəfindən hiddətlə qarşılanıb. Maraqlıdır, məlum məsələdən sonra uşaq atadan alınaraq ananın himayəsinə verilə bilərmi? Mövzunu Qlobal İnfo-aşa şərh edən vəkil Mehman Muratlı deyib ki, ana-valdeyin hüququndan məhrum edilibsə yenidən məhkəməyə müraciət etməlidir. Uşağın hansı əsaslarla anadan alınıb ataya verilməsi araşdırılmalıdır. Burada uşağın mənəfəəyi məsələsi var. Uşağın mənəfəəyi tələb edir ki, atadan alınıb ananın himayəsinə verilsin. Məhkəmə həmin video görüntüləri əsas götürüb bu qərarı verə bilər. Ailə məcəlləsi də buna imkan verir deyə Mehman Muratlı deyib. Statın sonu. Mətnini səsləndirdi Zahir Əkgifqızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.